Hepatit virusları qaraciyəri daha tez zədələdiyi üçün bu patientlərin elastografiya müayinəsindən keçməyi çox vacibdir. Bu fikri tibb üzrə fəlsəfə doktoru cərrah-hepatoloq Sevinç Salahova deyib. Həkim həmçinin elastografiya aparatı vasitəsilə asanlıqla aşkar edilən bir sıra qaraciyər xəstəliklərini də sadalayıb. Tək virus hepatitləri deməyək də, həmçinin digər xəstəlikləri olan, uzun müddət dərman qəbul edən xəstələr, şəkərli diabeti olan xəstələr, maddələr mübadiləsi pozulmuş olan xəstələr, yəni bunlar hər hansı bir qaraciyər şikayəti olan bir digər xəstələrdə bu müayinədən keçməsi mütləqdir. Bu müayinə tək fibrozun dərəcəsini təyin etmir, həmçinin yağlanma dərəcəsini və iltihab dərəcəsini də nəticə olaraq bizə verir. Tibb üzrə fəlsəfə doktoru cərrah-hepatoloq Sevinç Salahova bildirib ki, süni intellekt sistemi ilə çalışan elastografiya cihazı həm qaraciyərin yağlanma dərəcəsini, həm də bu orqanda iltihabın olub-olmadığını dəqiqliklə müəyyən edir. Onu qeyd edeyim ki, City Hospital'da olan cihaz Fujifilm Arrieta 850 süni intellekt əsasında olduğu üçün tək bir forma elastometriyaya yox, kombi elasto apardığı üçün burada həm shear elastografiya, həm strain elastografiya olduğu üçün nəticə daha ideal olur. Nəzərə alsaq ki, qaraciyər sakit orqandır, heç bir kliniki əlamət ağrı vermir, bu səbəbdən də azı ildə bir dəfə hər bir insan qaraciyər müayinəsindən keçməlidir, deyə həkim fikrini tamamlayıb.